Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Bu günlər sizə 2 sotda 4 otaqlı bir həyət evindən tanış etmək istəyirəm. Gördüyünüz kimi qazı, işığı, suyu, hər bir şeyi var. Belə maşın girməli bir həyəti var. 2 daş kürsülüdür. Şəxsi tikilidir. Gördüyünüz kimi burada əl damıdır. Burada evin arxasına, yan tərəflərinə keçidi var. Burada bir balaca belə bağı var. Balaca deyəndə belə normal böyük ölçüdədir. Belə qəşəng, gözəl. Gördüyünüz kimi. Buradan koridor sistemində girdik zala. Bizi belə bir böyük bir zal qarşılayır. Evimiz təmirlidir. Cüzi təmirə ehtiyac ola bilər, o da zövqə görə. Gördüyünüz kimi burada bir dənə yataq otağı. Geniş, böyük. Otaqlar çox genişdir, böyükdür. Burada isə digər bir dənə yataq otağı var. Burada isə bir dənə mətbəx kimi nəzərdə tutulub, yəni burası sanuzeldir. Buyurun dəyərli izləyicilər.